Elşən İbrahimov Füzuli uğrunda gedən döyüşlərdə adını tarixe yazdıran qazilərimizdən biridir. O döyüş yolundan danışdığı zaman insan özünü həmin hadisələrin içində hiss edir, eyni acıları yaşarmış kimi heyrətə düşür. Öz döyüş yoldaşlarının onun da eyni maşında şəhid olması, uzaqdan onları görən ermənilərin ateş açması, aldığı yanıq xəsarətlərindən söz açdıqca bir film fragmenti izlilmiş kimi hisslərə qapılmaq olur. Bədəndə ağır dərəcəli yanıq xəsarəti olan qazimiz peşmandır. Ona görə ki, o döyüşlərdə sona qədər iştirak edə bilməyib. Torpaqlarımızın alınan son qarşına dək getmək, son damla qanına dək vuruşmaq istədiyini bildirən qəhrəman qazimiz, həmçinin digər döyüş yoldaşlarının da bu cür milli ruhda olduqlarını, bu müharibəni hər zaman gözlədiklərini də qeyd edir. Mən İbrahimov Elşən Məhəmmədoğlu, Tovuz rayon Əsizlahan kəndində anadan olmuşam. 2020-nin İyul aylarında mən həqiqə hərbi xidmətdən təxris olub evə gələndə eşitdim ki, Tovuz rayonunda döyüşlər başlayıb. Və mən belə qərar verdim ki, mən əgər evə getsəm, hərbiyə qayıtmaq biraz gec olacaq. Ona görə mən birbaşa hərbidə qaldım ki, yəni bildim ki, gəlib evdə yəni narahat olacağım da hərbiyə görə. Müharibə başladı. Bəli, müharibə başladığı üçün. Ona görə qərar verdim bir anda hərbidə. Valideynlərimə də dedim, qaldım hərbidə və Ağcabədindən göndərildim Beyləqana. Deməli, iyulun 13-ü müddətdən artıq həqiqə hərbi xidmətçi kimi xidmətə başladım. Beyləqanda ensaylı hərbisədə. Və bu Tovuzda bu döyüşlər belə getdi, belə nəticəsində baxdıq üçün, yəni bunlar müharibə eləmək fikirləri var düşmənin və mən qərara gəldim, orada belə deyək də, piyadanın döyüş maşını var, BMP-1 və ona mən mexanik sürücü keçdim. Və bu da çətin olsa da, yəni çox məsuliyyətli bir sənətdir, çox döyüşdə, belə deyim, fəaliyyəti güclü olan bir texnikadır. Ona mən sürücü keçdim, yəni o müharibəni onlar başladanda və biz də belə qərara gəldik ki, biz gedək qabağa, yəni 27-si səhər-səhər. Sentyabrın, bəli-bəli. Sentyabrın 27 səhər-səhər biz döyüşə başladıq. Daha doğrusu olar birinci iyul, yəni Tovuzda gedən döyüşlərə baxdıq. Füzulunun Alxanlı kəndi var, o istiqamətində biz başladıq döyüşə və getdik irəli, şükür Allaha, bugünkü günlə ki, yaxşı ön xəttə olan ön xəttini güclü də olsalar, nə olsa da, yəni biz onları yardıq və məhv elədik orada. Getdik, biz demək olar üçün 3 dənə kəndi təmiz alıb keçmişdi o tərəfə. Demək olar ki, o Hadrut istiqamətində irəliləyirdi. Hadruta girən yolda mənim belə deyək, Gizir Sobanov Orxan var, mənim maşın komandirim. O tuşlayıcı yerində oturmuşdu və bizim Tovuzan olan bizim tam komandiri Leytinat Məzudov Aqil var. O mənim maşındaydı, mən idarə elədiyim maşındaydı və Hadrut istiqamətində yüksək sürətlə irəliləyirdi. Yəni onların çox belə deyək, texnikasını, tanklarını, postlarını məhv eləmişdik. Yəni demək olar ki, yağış kimi yerdə tökülmüşdü oralar. Yəni hamısının üstün BMP ilə elə üstündən özüm keçirdim. Hadrut istiqamətində gedəndə onlar yüksək bir yerdə dayanıb oradan bizi fagot adlı bir silah var. Onunla bizim texnikanı vurdular. Və təəssüflər üçün olsun ki, mənim maşın komandirim Çobanov Orxan və Leytinat Məzudov Aqil şəhid oldu. Həmin yerdə, bəli, mənim maşında şəhid oldu və Allahın qismətidir də mən maşından çıxdım. Sağ olsun orada bizim uşaqlar da çıxandan sonra orada kömək elədilər, gətirdilər. Sağ olsun dövlətimiz, sağ olsun millətimiz və bu gündə olmasaydı müharibə, savaxda olmasaydı, mən gec-tez o Qarabağ bizə qayıtmalı idi. Yəni bizim öz torpağımızdır o, yəni başqa bir yolu yoxdur. Bilirsiniz də o artilleriyanın bir maşına dəyəndə, o PDM-1 də elə bir maşındır ki, üçünə dəyəndə çər qəlpələr də keçir. Ağır bir silah olduğuna görə çər qəlpələr də keçmişdir və çərdən başlayır yanmağa maşın. Demək olar ki, mənim maşın komandirim yanaraq şəhid oldu və tam komandirim də qəlpə tutdu. Gördüyünüz kimi məndə də çox yanıq xəsarəti var, həddən artıq. Bədənimdə, ayaq nahiyələrimdə, arxa çiyin, boğaz hər tərəfimdə yanıq xəsarəti var idi. Maşından çıxdım, yəni maşın üstüm, bizdə qara paltar var, dress paltar.
Və o yana-yana maşının elə bil bizdə sürməlidir lük. Çətin oldu, açılmadı lük. Çünki o artilleriyə dəyəndə o ucu bərkidir axı onu. Məsələn, hər paltaram yana-yana çıxdım maşından. Maşından 2 addım keçmişdim qırağa, maşın partladı. Yəni üstüm yanar halda. Ondan sonra yadımda deyil. Biraz aylanda gördüm ki, bizim xüsusi təyinatların əsgərləri oradadır. Ayıldım ki, onlar mənim üstümü şey edirlər ki, torpaq zat dökürlər, nəlim, patinginə vururlar ki, üstüm paltarım yanmağı keçsin. Paltarım yandı, qafqara, demək olar ki, kömürə döndü. Ayıldım ki, uşaqlar keçirir mənim paltarımı, nəsə bütün hər yerim yanmışdı. Yəni, çox elə, çox boğazıma, çox tüslü dolmuşdu deyə çox elə danışamıyordum, biraz xırıldayırdım. Döyüşün ən çətin, ən qızğın vaxtları oradaydı, ön xəttdə. O rapti ilə də demək olar ki, əlaqə çıxdılar. Yəni elə bir vaxt idi ki, köməyə gələ bilmirdilər, belə deyək. Onu bizim demək olar ki, yar-yar gətdilər arxaya. Arxa valımız var idi orada, indi görənlər bilir. Valdan da o orada geri qayıtmaq məcburiyyətində qalan insanlar var idi. Onların da texnikası vurmuşdu, amma şükür Allah ki, onlar sağ idi. Onlar məni bir təri gətirdilər arxaya, öz valımıza. O gün gecə idi. Gecə gətirdilər öz valımıza arxaya. Oradan da santaraqa qoydular, gətirdilər bizi Füzuli xəstəxanasından. Orada bütün əynimdəki paltarı, bıçaqla mı deyim, qayçısına mı bir təri son kəsdilər. Məni qalırlar, apardılar Şirvana. Şükür sağ olsun millətimizi, dövlətimizi, prezidentimizi sağ olsun. Yaxşı şərait yaradıb, həkimlərimiz sağ olsun. Çox böyük əməyi, əziyyəti olub bizim üstümüzdə. Mənə bugünkü gün qalxıb bu ayağa qalxıb verməyimin bir nömrəli səbəbkarı varsa, o da həkimlərimizdir, sağ olsunlar. Çox böyük yorulmadan, evə getmədən, yəni bizim üstümüzə çox bir əməyyəti olub olaraq. Çox sağ olsunlar hamısının. Azərbaycan ordusunun birindən beşin hamısının ancaq məqsədi və beynində qoyduğu bir şey var idi ki, Qarabağ almalıyıq. Yəni başqa geri qayıtmaq, heç bir söhbət yox, ola bilməzdi. Hamı da bir sənə sinətədə çox əhvar rüya, çox güldü idi, çox sevinçli idi. Çünki neçə illərdir bu anı gözləyirik, bu dəqiqanı gözləyirik, bu sağlığı gözləyirik. Çünki insanda bir, nətər deyim, o qədər gözləyəndə insanda bir belə gözəllik yaranır da, sevinç yaranır ki, biz ücret torpaqlarımıza qovuşuruq. Yəni neçə illərdir azad olunmayan torpağı indi azad, biz azad edirik. Bu çox bir, böyük bir sevinçdir. Həqiqətən bütün əsgərlərimizin, zabitlərimizin, yəni o atılan marmilər mi deyim, minamütlər mi deyim, onlara heç bir təsir eləmirdi. O üzündən gülüş təbəssümü yəni əsi olmur. Düzdür, yanımızda ön xəttdə şəhidlərimiz çox oldu, yaralarımız, qazilərimiz çox oldu. Yəni bu bir, belə deyək də, adi, belə deyək, adi haldır, döyüşdür. Döyüş də içsiz olmaz. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlığı versin və bu, həqiqətən, bu müharibə olmağı yaxşı oldu. Çünki bu, bizim bu düşmənimiz, yəni bunlar sülhlə vermirlər. Bizə, yəni o prezidentimiz demiş ki, yumruğu işə salmalıydıq. Biz döyüşə başlayanda düşmənlər mövqeyləyən tutub bizə artilleriyla, silahlarla atırdılar. Və o atmaqlarına baxmayaraq, yəni baxırdın ki, bizi oraya vuran tozla qaçırdılar qabağa. Görürdün ki, əməli qaçırdılar deyim, texnikasını, o boyda artilleriyalarını qorub qaçırdılar. Bildirdilər ki, biz başladıqsa, demək olar ki, burada başladıqsa, bir də Qarabağın axırıcı torpağında qısaracaq. Ermənilər artilleriyalarını atırdılar. Atdıqlarına baxmayaraq, biz olan artilleriyasını dağıdırdıq. Onlar o qədər texnikasını, artilleriyasını qoyub oradan çəkildir arxaya və çəkiləni də qoymurduq. Texnika ilə, silahlarla bütün məhv elədik hamısını. Yəni bir dənə sağ qalan ola bilməzdi. Onların düşmən nə qədər belə deyim texnikamı, sursatımı nə qədər yıxsa, nə qədər əsər yıxsa da yenə Azərbaycan ordusunun qarşısında yenə acizdir, yenə zəifdir. Mən bir dənə peşman ona oldum ki, axıra kimi döyüşdə iştirak edə bilmədim. Arzum orada düşünüb düz Qarabağın axırıncı torpağına kimi getmək. Yəni bunu elə bir istəyim var idi ki, yəni axırıncı bir döyüş qutarana kimi orada döyüşdə iştirak edeyim. Yəni şükür Allahın böyüklüyünə kimi döyüşdə iştirak elədim şükür Allaha. Amma axıra kimi elə bilmədim. Bir dənə ona cəzə biraz peşman oluram. Axıra kimi öz əsgər yoldaşlarımızın yanında ola bilmədim. Bir dənə cəzə ona pis oluram.
Və sağ olsunlar əsir yoldaşlarımızla, bütün ordumuzu sağ olsunlar üçün. Və bu qələbə sevincini bütün Azərbaycan millətinə, Azərbaycan zəhmətinə yaşatdılar, sağ olsunlar. Leytenant Məcudov Aqil var bizim Tovuzdan. O mənim maşınımda, maşın komandiri fəaliyyətində göstərirdi. Və o, həmən o Hadrut istiqamətinə, həmən o yola girməmişdən arxada bir 10 dəqiqə maşında kolonda gözlədik. Və o gözləyəndə düşdük, Leytenant Məcudov Aqil var. Yəni, həqiqətən onlar demək ehtiyacı yoxdur, çünki Allah rəhmət eləsin və yaxud yeri cənnət olsun. Onların əlbəttə birbaşa yerləri cənnətdir. Və o ürək sözlərini belə dedi ki, inşallah deyir ki, bizim bu əsrikdə bulaqlarımız var. Dedi, gedib orada yiyib içərik, yaxca gəzərik, nə vaxt getmək istəyirəm. Maşın komandırı mədə mən özü Xatmazdan idi, Çobanov Orxan. O da mən də dəvət eləmişdim ki, inşallah müharibəyi sağ-salamatla başa vuraq. Və torpaqlarımızı azad eləyək, gidib orada yaxca istirahat eləyərik. Və axırın sözümüz o oldu. Oturduq maşına və sürdük. Çox irəlləməmiş, yarım saat demək olar üçün sonra. Yarım saat sonra o Hadrutda yüksəlik var. Yüksəliyin dibində bizim maşına PDM-1-i vurdular. Və bizim, mənim maşınımın demək olar üçün desantında pexotalar oturmuşdu. Harası 6-7 nəfər. Onlar demək olar üçün şüallaha üçün yüngül xəsarət aldılar. Ağır yox, yüngül xəsarət aldılar. Çıxmışlar, çünki onlarda biraz çıxma xəsarətdir arxadan qapı. Onlar çıxıb Leytenant Məcudovu çıxartmışdılar. Və onların söylədiyi sözə görə ki, yəni qəlpə çox başından, baş nahiyəsindən, boğazdan, beldən çox tutmuşdu. Deyir, Leytenant Məcudov Aqili düşürdü yerə. Deyir, yerdə ancaq düşmənə söylürdü. Deyir, məni vurmaqla, yəni siz heç nə eləyə bilməyəsiniz. Erməni heç nə eləyə bilməyəcək. Siz deyir, ancaq narahat olmayın. Siz Qarabağı alacaq və o axırıncı bir sözünü dedi, Qarabağ Azərbaycanda və onunla da şəhid oldu. Həmən ərəfədə mən yan xəsarətim çox idi deyə həmən onlarla demək olar çox maraqlana bilmədim. Haradasa ondan bir neçə dəqiqə sonra ayıldım, baxdım ki, bizim xüsus təyinatlarımız başımın üstündədir. Sağ olsunlar, su zad verdilər, paltarımızı keçirdilər və onlar köməkliyi ilə, sağ olsun, ordumuzun köməkliyi ilə də belə deyək, əsrlərimizin köməkliyi ilə bugünkü gün əyaqdayam mən. Bu şüşallah biraz düzəlir, amma bunda biraz çətindir. Bu ayaq naxələrim, baba, buralardan da belə, ayaq hissələrimdir, baba, baba, buradan belə arxa, bel hissəmdir, boğaz, qulaqlar, üzdə də, üz nahiyyəsində yanıq var idi şüşallaha, indi çox elə bilinmir. Belə qarın nahiyyəmdə də var idi yanıqlar, qollarımda da var idi yanıqlar. Şükür Allahım, büyüyünüşən üçün günəşini ayaq üstəyəm, şükür Allahım. Əsgərlərin dediyinə görə, Məcudov Aqili çıxardan zaman deyir, sən tərəf çox yanırdı, hərdən artıq çox yanırdı deyir. Mən olan yer çox yanırdı, çünki mən də qabaq nahiyyədə otururam deyir, mən də biraz çətindir. Və deyir, səni çıxartmaq istədik nə qədər, yəni, əziyyət çəkdik, səni çıxardaq mümkün olmadı. Mən çərdə idim, deyir, sənin qışqırtın qəşdik, deyir, çöldən. Əlini çıxartmışdım, deyir, qulq açılmırdı. Təxminən bir belə açılıb, əlimi çıxardıb, qışqırırdım çərdə. Onu eşidirdi, eşidib, deyir, ağladıq, deyir, çöldə. Ağladıq, deyir, çıxarda bilmədik. Leytenant Məcudov Aqili çıxartdıq, deyir, Çobanov Orxanı səni çıxarda bilmədik, deyir, siz tərəf çox həddin artıq yanırdı. Və həmən onlar çıxarda bilmədi, şükür Allahın böhlüyünə ki, həqiqətən bu bir möcüzədir. Mən başımı, üzü, biri var yanğın yalı çörə verə, bir də var dəmirin içində qala. O, həmin çər qara tüslüydü. Rabitə mənim yanımda yerləşirdi. Yanıq mənim yanıma çox, demək olar ki, belə çox tuturdu mənim olduğum əraziyi. Mən üzü, üçün başımdan gedəndə, maşında başımı yerə qoyanda əlim belə yuxardaydı. Lük açıldı. Tam aça bilməsəm də, şükür Allahın böyrünə ki, yəni yenə də aça bildim. Bir təhər qalxdım dəmirə, əlimi qoyanda əlim yağ kimi əridi altı. Yəni, çox qızmışdı dəmir qıcı, benim pediyim bir qız-qırmızı olmuşdu, yəni yanıqdan. Çıxdım, oturdum BMP-nin üstündə, baxdım ki, gözümün, bu gözüm əriyib, demək olar ki, əti bir-birinə yapışmışdı, bununla biraz görə bilirdim. Gördüm ki, o düşmənin evinə
bölümdə bizim əsgərlərimiz var. Oradan qışqırırlar ki, tüş maşın partlayacaq. Bizə də maşın üstündə də mərmimiz var idi, içində də mərmimiz var idi, iri çaplı mərmilər idi. Və onlar az qalmışdı, özüm hiss eləyirdim ki, az qalmışdı partlamağa. Və o an patinka, lüku tam aça bilməmişdim deyə, patinkam lüka ilişmişdi. Ayağımı çəkib oradan çıxa bilmirdim. Yəni daha doğrusu patinka da ayağımda əriyirdi. PD-nin birinin üstündə oturanda 4-5 mərmi atdılar, 5-45 mərmisini atdılar, gəldi PD-nin birə dəyirdi, rekaşt verdi, getdi, bunu gördüm. Düşmən atdı, məni canlı hədəf görürdülər. Çünki ortadaydım axı. Patinkamı çəkdim, şükür Allahın böyrünə ki, düşdüm asfalta. Asfaltdan torpağa çıxanda maşın partladı. Yəni saniyə söhbət oldu. Maşın partladı, tulladı məni qırağa. Yəni ondan sonra yadımda deyib, bir müddətdən sonra ailəmdə elə sağ olsun bizim xüsusi təyinatlarımız mənə ilk tibbi yardımı göstərdilər, yanan yerlərin paltarlarımı kesirdilər, sağ olsunlar, su verdilər və mənim maşın komandirim, tam komandirim və bölük komandirim, bütün orada olan əsgər və zabitlər hamısına qazilərimizə can sağlığı arzu edirəm, şəhidlərimizə həqiqətən onların yeri cənnətdir. Onların yeri, qurban olum Allah Taala, həqiqətən onların yeri hazırdır. Yəni, onlar getməmişdən, onların ən gözəl, cənnətin ən gözəl yerlərində yerləri hazırdır. Hər adam, belə deyək, o şəhidlik zirvəsində ucala bilmir. Çox gözəl hissdir, çox gözəl, belə deyim. O düzdə o hissi mən, belə deyim də, yaşaya bilməsəm də, amma sağ olsun qazilərimiz, şəhidlərimiz. Bir cənnətdir. Allah rəhmət eləsin hər birinə.